Çox şükür Allaha. Gələsiniz bizə yol, vətənizdə tikilişəsiniz, bağlarınız yana, ürəyimiz avad olar. Allaha çox şükür. Allah Əli, İlham Əli yoxa kömək olur. Əskərlərin kürəyində İnşallah gəlin, orada tikilişin, bağlarınız yansın ondan sonra. İşiniz gəlsin, şirini alıb gətirib, buradan atırdım otaya. İnşallah Allah olsun. Allah kürəyinizdə olsun, Allah köməyiniz olsun, Allah şəhidlərin nənə babasına səbr versin, şəhidlərə rəhmət eləsin, Allah köməyiniz olsun, Allah işidir, az gəlsin.